Mən düşünmürəm ki, Zakir Hüseynov hakimi mütləq. Bizim bütün dövlət aparatında toxunulmazlar var, əzizlər var, sevimlilər var, arxası olanlar var. Və onlara bəzən birinci şəxslərin də, nazirlikdə birinci şəxslərin biri çatmır. Bunu politolog Zərdüşt Əlzadə Kanal 10-ca müsahibəsində Tərtər hadisələri ilə bağlı fikirlərini ifadə edərkən deyib. Ordu çox Azərbaycanda mürəkkəb bir şeydir, fenomendir. Və ordu generalların hamısı heç də 100% Zakir Həsənova qarşısında əyilib baş üstə demir. O bildirib ki, Zakir Həsənovun ordu generallarına gücü çatmır. Bu məlum məsələdir. Bəzi adamları İlham Əliyevin gücü çatmış. Bütün Azərbaycan, əhli Azərbaycan deyir ki, bu adamlar oğurdular, şeydir, qanunu pozurlar, milyarderdirlər, Azərbaycanı talayırlar və s. edirlər və arxaları da xaricə qaşırlar Azərbaycan pullarını. Amma İlhamın onları büyük çatır. Gözlərin büyük çatır. Bəzənə çatır, vaxt gələndə bəzənə çatır. Bəzənə çatır, vaxt gələndə onları dəyişir. Neçə il lazım oldu ki, Ramiz Mehdi yerindən dəbərsin. Mümkün deyil. Büyük çatmır. Müəyyən bir şərait içişdi, ondan sonra büyük çatmır. Ziyan Məhmədov büyük çatmadı. Məsələn, mən əminəm ki, elə indi bizdə Ali Qaxlar var ki, İlham Əliyev onlara büyük çatmır. Göz görəsi, Kemaləddin Heydərovdur, Cənikdir, azalı basıb soyub 20 ildən yuxarı. Onlar hamısı o 2 milyardırlar. Onlara basa bilmirlər. Onlar Azərbaycan qanunlar pozurlar, diğer vətəndaşların cibinə girdilər, Azərbaycan qanunların tapdalı keçdilər, onlara bir iş yapmıyor. Şimdi, indi 5-6 icra başçısını mühakimə edir. Ama bildirir ki, icra başçıları uyudan tutma, hamısı mühakimə olmalı, işten çıxarmalı onlar. Onlara bir iş yapmıyor. Bunlar hamısı bir dövlət aparatının təhbisləridir. O götür, mən oturmuşam indi masanın üstündə, baltanı götür, masanın ayağını qırsam, özüm yıxılacağım. Onlar, müəyyən bir mütəşəkkil işləyən, mütəşəkkil fəaliyyət göstərən bir dövlət cihazının tərkib hissələridir. Hamısını dəyişmək mümkün deyil ki.